Səlyan rayonunun yol polisinin əməkdaşı öz başına ərazini tərk edib. Polis kapitanı İlkin cənab prezidentimizin, cənab nazirimizin qoyduğu qanunlara zidd olaraq ötmə əməliyyatı qadağan olan yerdə ötmə əməliyyatın heç işıq yandırmadan sayrışan işıqlarda qoşuludur. Sosial şəbəkələrdə Qazi Bayram Quliyev, Salyan rayon yol patrol inspektoru polis kapitanı İlkin Əhmədovun qaydaları pozması haqqında video paylaşıb. O deyir ki, yol polisi əməkdaşı xidmət ərazisini tərk edərək Qarabağlı ərazisinə keçib. Üstəlik dövlət nömrə nişanlı isə kirli olub. O əlavə edir ki, patrol avtomobili 50 sürət həddi müəyyən edilmiş yolda 90 kilometrlə və üstəlik ötmək qadağan edilmiş ərazidə ötmə əməliyyatı həyata keçirib. Daha ətraflı video süjetdə. Səlyan rayonunun yol polisinin əməkdaşı öz başına ərazini tərk edib Qarabağlı kəndində öz üçün ova çıxıb. Polis kapitanı İlkin cənab prezidentimizin, cənab nazirimizin qoyduğu qanunlara zidd olaraq ötmə əməliyyatı qadağan olan yerdə ötmə əməliyyatın heç işıq yandırmadan sayrışan işıqlarda qoşuludur. Siz dediği kimi idarə edir. Kəndin içində sürət 50 olduğu yerdə 90 sürür. Görəsən kimə və nəyə arxayındır bu hərəkətlər eləyir bu İlkin? Cənab nazir, burdan şikayətimiz sizədir ki, beləncə öz başına məmurların barəsində bir tədbir görülsün, xahiş edirəm sizə. Baba, ötmə əməliyyatı qadağan olan yerdə, baba, istədiyi kimi. Yo, 563-dür. Səlyan rayon qaysıdır, bəli. Öz başına da ərazini tərk edir. Görəsən, batırasın qaysıdır. Baba, 99-YP-563. Baba. Bugün isə məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Şirvan Regional Qrupunun baş inspektoru, polis baş leytinadı Nizam Həmidov kanalımıza bildirib ki, Salyan rayon polis şöbəsinin dövlət yol polis bölməsinin əməkdaşları həmin günü rayon ərazisində baş verən yol nəqliyyat hadisəsi ilə əlaqədar hadisə yerinə yollanıblar. Məhz qaydaların pozulması əks olunan videoda həmin vaxt çəkilib. Nəqliyyat vasitəsinin qeydiyyat nömrə nişanının çirkli olması ilə bağlı isə bildirmək istəyirəm ki, həmin günü hava şəraiti yağışlı olması ilə əlaqədar qeydiyyat nişanları və avtomobilin bir hissəsi çirklənib. Hadisədən sonra xidməti avtomobil yuyulub və təmiz halda xidməti davam etdirib deyə mətbuat xidmətindən bildirilib.